Hər vaxtınız xeyir Sport Info TV izləyiciləri, hər birinizi salamlayıram. Hər birinizə də məlum olduğu kimi Qarabağ artıq UEFA Avropa Liqasının qrup mərhələsinin oyunları üçün iştirak ərizəsini UEFA-ya təqdim edib. Göründüyü kimi transfer edə bilmədi komanda. Qurban Qurbanov da qeyd etmişdi ki, ən azı 3-4 oyunçu ilə danışıq aparılır, lakin onların heç biri alınmadı. Bunun səbəblərinə əvvəlki videolarda geniş toxunmuşduq. Təbii ki, Azərbaycan çempionatına bir çox legioner futbolçu gəlmək istəmir. Çempionatın səviyyəsinə görə burada iştirak etmək istəmirlər. Amma nəzərə alaq ki, istənilən oyuncunu istənilən məvaciblə ölkəyə gətirib oynatmaq olar. Əsas ona verilən puldan asılıdır. Biraz səxavətli olmalıydı Qarabağ klubu rəhbərliyi. Nəysə, olmadı. Bu heyətlə komanda nə edəcək? Çox önəmli sualdır. Vacinin gedişindən sonra hücum xətti kifayət qədər zəiflədi. Bir çoxları deyir, Ovusu onun etdiyini meydançada edə bilər, amma mən elə düşünmürəm. Çünki Vaci davamlı şəkildə rəqib müdafiəçiləri pressinglə təzyiq altında saxlayan bir oyuncu profili idi. Oyun boyu həm ikinci zona, üçüncü zonada çox qara işlər görürdü, müəyyən koridorlar açırdı. Ovus isə tam fərqli profilli oyuncudur, daha atletik və fərdi ikili mübarizələrdə fərdi üstünlükləri bir balaca ön plana çıxır, amma Vacinin meydanda gördüklərini mən deyərdim heç 50%-ni yerinə yetirməkdə belə çətinlik çəkər. Minnətdarıq ki, bəli, qeyd etdiyimiz kimi Qarabağ bu ildə azarkeşləri, Azərbaycan futboluna, azərbaycanlı azarkeşləri Avrokuboksuz qoymadı. Lakin digər tərəfdən bir sual doğur. Mötəbər yarışlara bir neçə gün qalmış vacib oyuncusunu satan, halbuki hər gün aldığımız informasiyalar əsasən qrup mərhələsində yarışacaq komandalar heyətlərini gücləndirməklə məşğuldur və son transfer xəbəri də Olympiakosun Marcelo ilə müqavilə imzaladığını yəqin ki, hər birinizə məlumdur. Yəni, rəqiblər heyətini gücləndirir və Avrokuboklarda nə qədər ciddi yanaşdıqlarını nümayiş elətdirirlər. Amma Qarabağ bu heyətlə, bu dəfə də bizi uğurlu nəticələrlə sevindirə biləcəkmi? Hamımız bunu arzuluyuruq, lakin eyni zamanda onu da anlayırıq ki, hazır ki material heç olmasa ən azı Konfrans Liqasının playoff mərhələsində vəsiqə qazanmaq üçün yetərli deyil. Yəni, onu da çox gözəl anlayırıq. Bunun üçün Qarabağ çox böyük əzmkarlıq göstərməli, belə demək olarsa başından yuxarı hoppanmalıdır. Qrup mərhələsində rəqiblərin etdiyi transferlərə baxanda bu inandırıcı görünmür. Lakin müdriklər demişkən, ümid sonda ölür. Gəlin, ümidlərlə yaşayaq. Amma bu heyətlə, o ümidlə necə yaşayacaq, o da özü sual doğurur. Hər halda nə deyək, Qurban Qurbanov həmişə onu vurğuluyurdu ki, bizim böyük oyunlarda futbolçularımın böyük oyunlara çıxmağını çox istəyirəm. Təbii ki, sistem dəyişmir, eyni oyun formatı ilə fərq etmir. Chelsea olsun, Arsenal olsun, məsələn, Ferencvaros olsun, eyni oyun anlayışı ilə meydançaya çıxır. Əsas odur ki, futbolçular o təcrübəni, o oyunu görsün və kifayət qədər təcrübələrində müəyyən bir məsafə qət etsin. Amma biz yenə də ümidlərlə yaşayaq, bəlkə qeyd etdiyim kimi, ümid sonda ölür. Hər halda yaşayaq, görək, qarşıdakı periodda, Avrokuboklarda, qrup mərhələsində Qarabağ